Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Azərbaycanın İrandakı səfirliyinə terror hücumu nəticəsində şəhid olan Orxan Əskərovla vida mərasimi keçirilib. Qaymaz xəbər verir ki, mərasimdə şəhidin yaxınları, əmkarları iştirak edib. Orxan Əskərovun nəşi Təzəpir məscidinin yaşadığı evə gətirilib. O, saat 12-də 2-ci fəxri xiyabanda torpağa tapşırılıb. Qeyd edək ki, yanvarın 27-sində Azərbaycan Respublikasının İran İslam Respublikasındakı səfirliyinə silahlı hücum olub. Terror aktı nəticəsində səfirliyin mühafizəsini təşkil edən Orxan Əskərov şəhid olub. Mühafizə xidmətinin iki əməkdaşı xəsarət alıb. Ötən gün Orxan Əskərovun nəşi və səfirlik əməkdaşları Bakıya təxliyə edilib. İran Azərbaycandakı agentləri vasitəsilə bunu edə bilər. Generaldan ciddi xəbərdarlıq. Azərbaycanın Tehrandakı səfirliyinə edilən hücum səbəb və nəticəsinə görə terror hücumudur. Bu hücum əvvəlcədən planlaşdırılıb, kəşfiyyat aparılıb. Səfirliyin qapısı nə zaman açılır, nə zaman bağlanır, işçilərin giriş-çıxış saatları dəqiqləşdirilib. Terrorçunun başında qara lentin olması, içəri girərkən qapıda oturan İranlı mühafizəçiyə simvolik işarə verməsi terrorçunun əvvəlcədən planlaşdırıldığına işarədir. Bu fikirləri müsavat.com-a Türkiyəli General Yücel Karauz Azərbaycanın İrandakı səfirliyinə edilən silahlı terrorla bağlı mövqeyini bildirərkən deyib. General bildirib ki, İran terroru qınamaq və Azərbaycana başsağlığı vermək əvəzində terrorçunu televiziyaya çıxarıb, ondan müsahibə alır, dezinformasiya yayaraq terroru ayrı məşət zəmnində baş vermiş kimi qələmə verməyə çalışır. Bu terror hücumuna 10-15 gün əvvəl Sepahın Qüds bölməsinin rəhbərlərindən biri Polkovnik Həbib Babayinin Azərbaycan səfirliklərinə hücumların anonsları ilə birlikdə baxmaq lazımdır. Bu hücum güclü, müstəqil, ərazi bütövlüyünü təmin edən Azərbaycanı istəməyən İranın təxribatıdır. Bu terror hücumu yalnız Azərbaycana qarşı deyil, başda Türkiyə olmaqla İsrailə, Azərbaycana siyasi, hərbi, diplomatik dəstək verən ölkələrə qarşıdır. Eyni zamanda sülh sazişinə gedən zamanı baltalamaq üçün törədilmiş bir hücumdur. İran Azərbaycanın müstəqilliyini həzm edə bilmir. Düşünürəm ki, İran Azərbaycanın canını yandırmaq üçün Azərbaycandakı agentləri vasitəsilə burada terror törədə bilər. İranın provokasiyalarına qarşı diqqətli olmaq lazımdır. Türkiyə həmişə kimi Azərbaycanın yanındadır. Erməni deputatlar Moskva səfərinə hazırlaşır. Ermənistan Milli Məclisi deputatlarından ibarət nümayəndə heyəti Rusiyaya səfər edəcək. Yeni sabah Sputnik Armeniya istinadla xəbər verir ki, səfər proqramı çərçivəsində deputatlar 3 gün Moskvada olacaq. Nümayəndə heyətinə parlamentin vitse-spikeri Akop Arşakyan, qanunverici orqanın müdafiə və milli təhlükəsizlik məsələləri üzrə komissiyasının sədri Andranik Köçəryan və digərləri daxildir. Rusiya paytaxtında KTMT-yə üzv dövlətlərin parlamentlərinin xarici əlaqələr, müdafiə və milli təhlükəsizliyi üzrə komitələrinin birgə toplantısı keçiriləcək. Macron prezident olmağa layiq deyil. Fransa prezidenti Emmanuel Macron dövlət başçısı kvalifikasiyasına uyğun gəlmir və Paris beynəlxalq aləmdə nüfuzunu sürətlə itirir. Yeni sabah xəbər verir ki, bunu Türkiyə prezidenti Recep Tayyip Erdoğan deyib. Əslində, Fransanın başında olan adam bu dövlətin rəhbəri olmağa layiq deyil. Baxın, hazırda Afrika ölkələrini istismar edirlər. Mali Fransa ilə tam partlayış vəziyyətindədir. Burkina Faso ona son tarix verdi. Sizə bir ay verirəm. Bir aydan sonra biz Fransız əsgərlərini burada görmək istəmirik deyiblər. Məncə Togo'da bu cür addım atacaq və Fransa Afrikadakı nüfuzunu sürətlə itirir, Türkiyə prezidenti deyib. Erdoğanın sözlərinə görə beynəlxalq tədbirlərdə Macronla çoxlu görüşlər keçirib və belə qənaətə gəlib ki, Fransalı həmkarı dürüst insan deyil. Qahirənin Ermənistan-Azərbaycan münaqişəsində vasitəçiliyi rolunda birbaşa marağı yoxdur. Misir Ərəb dünyasının ən böyük və ən zəngin ölkəsidir. Bundan əlavə, regionun ən güclü ordusuna və böyük demografik potensiala malikdir. Qarabağ münaqişəsinin həlli məsələsində Qahirə həqiqətən də bir tərəf mövqe tutur. Ancaq müəyyən nüanslar var. Axıraz xəbər verir ki, bunu Rusiyalı politoloq Sergey Markov, Misir prezidenti Sisinin Qahirənin Ermənistan və Azərbaycan arasında vasitəçi olmağa hazır olduğu fikrini şərh edərkən deyib. Məlum olduğu kimi, yanvarın 28-də Misir prezidenti Əbdülfəttah Əs-Sisinin Azərbaycana səfəri başa çatıb. Bundan sonra o Ermənistana səfər edib və onlar Bakı ilə İrvan arasında vasitəçi olmağa hazır olduqlarını bəyan ediblər. Bu kontekstdə Qahirə üçün prioritet məsələ ilk növbədə müsəlman ölkələri ilə əlaqələrin inkişafıdır. Amma burada Türk faktoru da var. Türkiyə ilə Misir uzun illərdir münaqişədədir. İndi hər iki ölkə yaxınlaşmağa maraqlıdır. Ankara Azərbaycanın strateji tərəfdaşı olduğu üçün Misirin Qarabağ məsələsində iştirakı Türkiyəyə doğru daha bir addımdır deyə o bildirib.
İranın arvadından xəbərsiz terrorçunun arxasında gizlənməsi. Yanvarın 27-sində Azərbaycanın Tehrandakı səfirliyinə hücum edilməsi ölkəmizdə şok effekti yaratsa da, bu hadisə beynəlxalq ictimaiyyəti bir o qədər də təəccübləndirmədi. Yəni, onlar üçün bu hücum bir o qədər də gözlənilməz olmadı. Çünki diplomatik korpuslarda terror etmək, qorumalı olduqları adamların həyatlarına son vermək son 50 ildə İran dövlətinin fəlsəfəsinə tamamilə uyğun gəlir. Buna misal olaraq, Mollar aksiyanın 1979-cu ildə ABŞ'ın Tehrandakı səfirliyində çalışan əməkdaşları 444 gün əsir saxlaması, yaxud 2016-cı ildə Səudiyyə Ərəbistandakı səfirliyinə həyata keçirilən hücumu göstərmək olar. Bəli, İran elə həmin İrandır. Maraqlısı da budur ki, 1979-cu ildə Ruhullah Xameyninin İslam inqilabını gerçəkləşdirilməsindən sonra İranın xarici siyasəti təkcə diplomatik müstəvidə deyil, həm də terror üzərində qurulub. Bu baxımdan da İranın hansısa bir xarici ölkə səfirliyinə, o cümlədən Azərbaycanın Tehrandakı diplomatik korpusuna hücum etməsi onun mahiyyətini ortaya qoymuş oldu. Bu terror haqqında diqqət çəkən əsas məqam isə İran rəsmilərinin hadisəyə dərhal rəng verməsi oldu. Bu barədə məşhur bir serialdan bir frazanı qeyd etmək yerinə düşər. Vuran qaçar, vurduran gələr. İşin qəribə tərəfi isə budur ki, tam terror haqqı və bunu sübut edən dəlillərin ortada olmasına baxmayaraq, İran polisi Tehrandakı səfirliyimizi düzənlənən terror aksiyasını məişət müstəvisinə gətirməyi, eləcə də bunu ailə uşaq söhbətinə qədər endirməyi özlərinə rəva bildi. Amma bir şey də söyləmə yerinə düşər. İranın 10 ay arvadından xəbəri olmayan bir caninin arxasında gizlənməsi Molla rejiminin nə qədər miskin olduğunu göstərir. Bəli, İran bicidi, İran fəngirdi və İran hər zaman məqsədinə çatmaq üçün ağla sığmaz üsullara əl atmağa, milli mənəvi dəyərlərdən istifadə etməyə və dini öz siyasətinə alət etməyə vərdişkardır. Bu baxımdan İranın ailə məişət məsələsini gündəmə gətirməsi heç də təsadüfü deyil. İran hakimiyyətinin yuxarı eşelonu hesab edir ki, onun bu açıqlaması ən azından şərq ölkələrində bir qədər anlayışla qarşılanacaq. Yəni, şərqdə ailə dəyərlərinə üstünlük verdiklərinə və ailə dəyərlərinin möhkəm olduğuna görə mollokratiya bu yolla özünə bəraət qazandırmaq istəyir. Lakin bir amma var. Molla rejimi bir şey anlamır ki, nəinki qərbdə, hətta şərqdə də 10 ay arvadından xəbərsiz olan kişiyə heç kim hörmət etmir. Yazıq kimi səvədlərini, sorğu-sualsız yerinə yetirən başı pozuq və miskin bir caninin arxasında gizləmək üçün isə ancaq İran olmaq bəs edir. Çünki belə bir qanlı teraktı arvad söhbəti kontekstinə indirmək və məsələni ailə məişət müstəvisinə çıxarmaq miskinlik əlamətidir. Zelenski silah istəyir, vəziyyət ağırdır. Ukrayna prezidenti Vladimir Zelenski ölkəsinin yeni silah tədarükünə çox ehtiyac olduğunu açıqlayıb. Yeni Sabah xəbər verir ki, Zelenski xalqa müraciətində Donetsk vilayətinin şərq hissəsində vəziyyətin ağır olduğunu etiraf edib. O, Rusiyanın hücumlarının qarşısını almaq üçün ölkəyə sürətli şəkildə yeni silahların çatdırılmasına ehtiyac olduğunu bildirib. Vəziyyət çox çətindir. Baxmut, Vuhledar, Donetsk vilayətləri Rusiya qoşunlarının daimi hücum altındadır. Rusiya istəyir ki, müharibə uzansın və qüvvələrimiz tükənsin. Ona görə də silaha ehtiyacımız var. Biz tədarükləri sürətləndirməli və Ukrayna üçün yeni silah imkanları açmalıyıq, deyə Zelenski vurğulayıb. Tehranda Azərbaycan səfirliyinə xain terror hücumu İranda ənənəvi media ilə yanaşı sosial mediada da geniş müzakirə edilir. Hashtag ilə 10 minlərlə tweet və postlar yazılır, şərhlər verilir. Telegram kanalları daha çox səbaha yaxın kütləvi informasiya vasitələrinin rəylərini tirajlayır. Teraktda məişət zəminində baş vermiş hadisə kimi təqdim edir. Hadisənin üçüncü dövlətlər tərəfindən törədildiyi, məqsədin Tehran-Bakı münasibətlərini gərginləşdirmək olduğu haqqında versiyanı inkişaf etdirmək cəhdləri də var. Daha həyatsız təbliğatçılar bir az da iqəlik edərək hadisənin Azərbaycanın özü tərəfindən törədildiyini və məqsədin İrana hücuma haqq qazandırmaq olduğunu iddia edirlər. Twitterdə isə obyektiv kontent daha çoxdur. Paylaşılan yazılarda teraktın İslam İnqilab keşikçiləri tərəfindən planlaşdırıldığı və həyata keçirildiyi yazılır. Belə tweetlərdən birinin məzmundakı kiçik, amma mühüm detal bütövlükdə teraktın mahiyyətini anlamaq baxımından maraqlı ola bilər. Ali Arkani adlı sosial media fəalı tweetində belə bir
binasına dikkat çekir ki, terakt Bakıda İran cəsusu Zahir Əskərovun üzerindeki məhkəmədən 2 gün sonraya təsadüf edib və qisas haqqıdır. Xatırladaq ki, ötən ilin noyabrında Azərbaycan təhlükəsizliyi orqanları İranın yaratdığı cəsus şəbəkəsinin ifşa edilməsi haqqında məlumat yaymışdı. Xəzər Dəniz Neft Donanmasında gəmi kaptanı vəzifəsində işləyən Zahir Fəxrəddin oğlu Əskərov İranın Qum şəhərində dini təhsil aldığı müddətdə maddi maraq müqabilində adı çəkilən ölkənin xüsusi xidmət orqanı nümayəndələri tərəfindən məxfi əməkdaşlığa cəlb edilmişdi. Əskərov ötən dövr ərzində onların tapşırığı ilə Azərbaycan Respublikasının suverenliyi və müdafiə qabiliyyətlərinin zərərinə istifadə etmək üçün xarici dövlətlərin ölkəmizdə fəaliyyət göstərən şirkət və nümayəndəlikləri, hərbi dəniz qüvvələrinin keçirdiyi təlimlərin yeri və vaxtı, neft platformalarına daşınan yüklər barədə məlumatlar toplamışdı deyə rəsmi məlumatda bildirilirdi. Məlumatda digər şəxslərin də adı keçirdi. Onlardan birinin də Qumda təhsil aldığı, digərinin isə əldə etdiyi məlumatları Telegram tətbiqi vasitəsilə İranda Azərbaycan Araşdırmalar Mərkəzi adlı qurum yaratmış Hüseyniyun terror qruplaşmasının rəhbərlərindən biri olan Orxan Məmmədova göstərdiyi bildirilirdi. Çünki qeyri-müəyyən terrorçular yox, Sepahın xüsusi cəza dəstəsi var. Arsaq hərbi xuntası ilə narkodrafik ortağı olan Sepah öz gizli cəza dəstəsi üzvlərini gizlətmək üçün Xankəndini seçib. Bu faktın tam olmasa da açılması Sepahı yetərincə qəzəbləndirmişdi. Təsadüfi deyil ki, Sepahı yaxın media indi də Laçın yolunda aksiyanı erməni mediası qədər eyni dil və üslubda tənqid edir, yolun açılmasını tələb edir. Bu məqsədlə Bakı ilə sərt danışmağa cəhd edir.